bu evime dəyən ziyanı düzgün hesablasınlar. Ermənilərin təcavüzü ilə, atılan mərmisi ilə bir evinin üstünə bomba düşürdü. Kanalımıza müraciət edən Ağdam rayonunun Qaradağlı kənd sakini İbadov Ramin Naib oğlu müraciət edərək bildirir ki, 44 günlük vətən müharibəsi zamanı ermənilər tərəfindən atılan mərmilər onun evini yaşanmaz hala salıb. Evin dam örtüyünün dağıdıldığını, iç səsindən çatıların əmələ gəldiyini və təmələ ziyan dəydiyini deyir şikayətçi. Onu da bildirir ki, aidiyyatı qurumlardan gəldiklərini, lakin evə dəymiş ziyanı düzgün qiymətləndirilmədiyini, hər qurumun bir sənəd gətirdiyini bildirir. Şikayetçi bildirir ki, Cənab Prezident İlham Əliyevin ayırmış olduğu pulları kimlərsə mənimsəyir. Vətəndaş ölkə başçısına müraciət edərək dəymiş ziyanın düzgün hesablanmasını və onun evinin təmir edilməsini xahiş edir. Həmin görüntüləri sizlərə təqdim edirik. Mən Ağdam rayonu Qaradağlı kəndinə İbadov Ramin Naib olur. Mənim Cənab Prezidentə xahiş edirəm, mənim bu evimlə bağlı ciddi baxış keçirəsin. Mənim bu evimə dəyən ziyanı düzgün hesablasınlar. Mən 6 nəfər ailədə 6 nəfərlik, 2 körpü uşağım, anam və bacım, xəstə anam var. Onun pensiyasından dolanırıq, heç bir yerdən alacağım yoxdur. Bir il 4 aydır da məndə işkastan, 50-lik dərəcəmdə ala bilmirəm, heç bir yerdə işləyəmirəm. Vaxtı ilə onun bunun qapısında fəhlə işləmişəm. Onunla dolanırdı. İndi də dolanmağa yerim yoxdur. Evimdə yaşayış gördüyümüz kimi heç bir tərəfdə salamat yer qalmayıbdır. Evin dağı ermənilərin təcavüzü ilə, atılan mərmisi ilə bir evinin üstünə bomba düşübdü. Evim də gördüyümüz kimi dağılıbdır. Salamat yeri bir sözlə qalmayıbdır. Heç arada salamat yeri yoxdur ki, yaşayaq. Evimin bünövrəsinə kimi zərər çəkib. Evimin qapısı dağılıbdır. Gələn qurumlarda iki dəfə qurum gəlib qapıma, hərəsi bir dəfə bir siyahı gətirir. Deyir ki, bunu yazıblar. Sonra da birini gətirirlər, bir gündə təzənə gətirirlər ki, bunu da belə yazırlar. Mən də deyəndə ki, ay qardaş, mənim imkanım yoxdur. Bəs bunu Cənab Prezident yazdığı, verdiyi fərmana görə dəyən zərərin yerindəkən ödənməyinə, hətta bir lamışqası, qırılan lamışqasını da alıb verilməyə. Bunlar da mənə deyir ki, sizin qapımızın burası qırılıb, bir dənə burada yerindəkə qapısının adını dəyişəcəyik, uşəsini buradan çıxardacaq. Bəs deyirəm, bəs bu partiya deyir ki, bizə heç şey yazmayıblar. Patolog təmiz darmadağım olub, heç arasında salamat yeri yoxdur, əşyaların hamısı qırılıbdır. Onu da qırıldığına görə çıxartdırıblar bizə çölə. Yağan yağış, hamısı deyir gördüyünüz kimi, yağan yağış, hamısı yağır kolumu. Olan kolumda sürüyü, mən bunu fəhləli ilə, hamballığla işləyə-işləyə, onun gəlib soruşsanız da bilərlər hamı, hər qapılarda onunla ot yığıb, hamballçılıq eləməklə mən bunları düzəltmişəm. Bu da mənim atamdan qalma, açamdan qalma evdir. Deyir, bax, belə hamısı dağılır, yağan yağışda görünür çaydır, yağan yağış, hamısı yağır. Gedir çadır, deyirəm mənə bir çadır verin heç olmasa, çəkdirin üstünə bu pol qayıbdır. Gələn qurum bana deyir ki, qardaş, narahat olma, polun sürsə də polunu da alıb verəcək, heç kim indi də gəlib deyirlər ki, belə şey yoxdur. Qurum, həmən qurumlar da çıxıb gedir. Bunu bana deyir ki, 2 kilo, 13 kilo sağa şpakloka yazdı. 13 kilo şpakloka bilmirəm, mən bunun burasına gedəcək, ora gedəcək, yoxsa bu evin paralanır. Alışqaların belə olubdu, madiyyət ki, sadə alışqa yazacaq. Bu nə kimi düzgündür, bunu niyə, bu Cənab Prezident ayırdığı, verdiyi fərmana görə, ayırdığı pula görə pullarını, pul bastı yerlərdir. Gördüyümüz kimi çöldə sardağın var, onu da hamısı qırıqlanıbdır. Deyirik, o da biz dik döyün. Bax, belə pis gündə yaşayırıq. Özümdə yığılışmışam bir su. Xəstəliyim, pis vaxtında yığılışmışıq bir baraca otağa, 6 nəfər orada qalırıq. Çox çətinliklə, kət camatı biraz köməkli edir. Nə bilim, yaşaya bilmirəm, çətindir yaşamaq. Buranı da düzətmirik, evin üstündə yamaq yumağını düzəltmağa danışırıq. Gələndən də soruşuramışıq, ay qardaş, adını, familiyanı, hangi şirkətdən gəlmişsən, bana telefonu qapıb, bana deyir ki, gələndə, ha bax, işləsəm sənin qapında dəyərsən, neymişsən deyirsən mənim adını, bana gəlir. Bəs mən kimlə öyrəyəm, sən kim, harada gəldiyimi demir.
gördüğünüz gibi dağılır. Deyir buralar hamamın içi, karma dağın dağılısı, bak her bir şey. Çardağım hamısı deyir, çardağım da dağılır. Yaşamağa salamat yerim yoktur, hamısı dağılısı deyir bak, gördüğünüz gibi hamısı. Gördüğünüz kimi evin üstü tamamıyla yararsız vəziyyətə düşmüşdür. Gələn paragraflar dediklərinə görə taxtaların yarısı işlənəcək, yarısı da təzə materialdan olacaq. Tamamıyla yararsız vəziyyətə düşmüşdür.